Deməli, 6-sı, 7-si, 8-i, 3 gün. 3 gün. 3 gün ərzində indirim verir, əziz xanımlar. Zalda fərqi yoxdur. Etiketindən asılı olmayaraq, modelindən, firmasından asılı olmayaraq, bütün modellərimiz 75 manat. Tək qiymət, əlimizə nə aldınız? Kostyum, kofta, platya, veçerni, gündəlik. Əlimizə nə alsanız 75 manat. Yeni filialımızın açılır. Necə? Zal hardadır? Ha. İnşaatçılar filialı. İnşaatçılar metrosu. Zal demək olmaz, mağazadır bu da. Bəli, bir mağazadır əziz xanım. Əziz xanımlar, ünvanımızı xatırladarsak. İnşaatçılar metro stansiyası, Akşehir Şadlıqla özbəyüz. Kontaktomun sırasında. Qalxırsınız ikinci mərtəbə, orada Nərgiz Aptekin üzərindəyik, biz yerləşirik. Ha, TikTokumuz da var, TikTok'u da salamlayırıq. Və əziz xanımlar, belə deyir də, seçkilərdən sonra İlhamla irəli. Bizimlə də irəli 75 manatla. İrəli xanımlar, al. Prezidentimizə səs verib gəlirsiniz bizə. 6-sı, 7-si, 8-i kimi seçəcəyimizi bildik. Bütün sırf hamısı. Mağazanı bağlayıb, sırf burada eləmişik sizin üçün 75 nə alsanız fərqi yoxdur. Baxın xanımlar, İstəyir üç geyimi, üç ziyafət. Əlimizə bu zalımızda, əlimizə atdığımız liboy geyim. Yəni biz etiketə baxıb, müştəriyə baxıb qiyməti söyləmirik. Bəli, yox, bu endirimdədir, yox, əl vurma bu endirimdə deyil. Belə söhbətlər olmur. Biz Allaha şükür bizi Bakı şəhərində hamı tanıyır. Düzdüyümüzə görə hamı bizi tanıyır, bilir. Allah'a şükür, gözəl filmin mallarımız var. Belə küçəyə tökləsi malımız yoxdur. Amma yenə də biz sizləri düşünərək, yeni filialımızın açılışını nəzərə alaraq sizlər üçün tək qiymət 75 manat. Özəl olaraq. İstəyirsiniz biraz göstərək? Tamam, göstərək. Haradan başlayaq? Başlayaq. Burada konsept yaratmışıq. Məsəl üçün bu gözəl dərsimiz tək qiymət 75 manat. Bu gözəl libasımız İpək 75 libas. Manat ipək atlasın. Həm də burada qış sezonu deyil, yenilərimiz də daxil biz eləmişik 75. Baxın, bu hətta əlimdə, üzərimdə olan krep şifon materialı tam məsul. Anna Vera firmadan, çox gözəl bir çox firmadan. Çox gözəl bir libası, kolleksiyası 75 manat. Xanımlar, düşünərsiniz ki, tək-tək qalıb, xeyir. Ölçülər var. Yerləri ilə ölçülərimiz var. Biz tullantı malımızı indirmə küçəyə qoymuruq Allah aşkına. Yaz geyimlərimiz də var içində. Bəli, yeni kolleksiyamız daxil olmaqla nə əlinizə alırsınız? 75 manat. Baxın, bu belə gözəlliyimiz də var. Bu da 7 qiymət. Ünvanı istəyirlər, ünvanı. Ünvan, İnşaatçılar metro stansiyası, Ağçıçayım Şadlıq Sarayı'nın yanı. Kontaktomu sırası. Əslanlar, İnşaatçılar metrosundan çıxırsınız. Orada soruşursunuz kontaktomu sırası. İnşaatçılar metrosuna çıxdınız, sırazı sağa dönürsünüz, pləkənə qalxırsınız. İkinci mərtəbəyə, solda biz, nəli? Salam Nuranə xanım, buradan da Nuranə xanımı salamlayırıq. Nuranə xanım və bütün işçi kollektivimizi hər kəs salamlayırıq. TikTok, necə durdu vəziyyət? Nuranə xanım demişkən, qırğın endirimlər başlamış. Ha, Nuranə demişkən, qırğın endirimlərimiz başladı, əziz xanımlar. 75 manat. Off-white firmadan belə dərs qalır. Bu gözəlliyində dərsimiz, şalvarlı dərsimiz. 75 manat. Tam bilirsiniz. Ayın 8-i daxil olmaqla. 6-sı, 7-si, 8-i. Bu gün də gələ bilərsiniz. Bu gün də 9-un yarısınacaq mağazamız işləyir. Baxın, qiymətlər də 75 manat. Bu gözəl firmanın malı üzərində xırdadaşlarla endirimimiz tək qiymət 75 manat. Bütün bu zal tək bir qiymət 75 manat. Yəni ona fərq etmir ki, mən üst qiymi götürdüm. Ha, bir də burada tək 75 deyil də, bir də 55-lərimiz də var, ha? Bəli. 55, 45, 39 dacı var, ha? Bu ətəklərimiz hal-hazırda, endirimdədir. Baxın, rəng çeşidləri ilə, razmerləri ilə. Baxın, tək qiymət 45 manat. 45 manat bu qədər. 55 manat da pencəklər olsun. Üzərinə belə bir öz... deməli, materiallarından olan möhtəşəm belə bir pencəklərimiz tək qiymət 55. 55 pencəklər, 45 ətəklər. Tamam, 45 ətəklər, 55 pencəklər, şalvarlarımız da 45. Şalvarlar da 45 manatdır. Şalvarlar da 45. Həqiqətən də möhtəşəmdir. Məncə bu fürsət gözəl dəstimizi təqdim eləyək. Üçlü dəstimiz xanımlar, ipək atlas modelimiz 75 manat. Baxın, təkcə bir maykanın qiymətinə. İpək, atlas materialdan bu gözəl dərsimiz. Qiyməti bilənlər bilir, firmanı tanıyanlar tanıyır.
tək qiymət 75 manat. Qiyməti də göstərək xanımlarımıza etiket qiyməti. Xanımlar, etiketindən asılı olmayaraq tək qiymət, girirsiniz dükkana, tək qiymət 75 manat olacaq. Yəni, fərq etmir, ziyar fərq etmir, üst giyinmədi, fərq eləmir, trikotajdır. Biraz qabağlıdır da, biraz... Tək şalvarlarımız var, bəli, tək şalvarlarımız çoxdur. Nə qədər desəs, ətəklərimiz də var, şalvarlarımız da var. Olsun, bu da yeni kolleksiyamızdır, ən yeni, ən yeni. Hələ, sizlə yəmədiyimiz kolleksiyamız 75 manat. Yeni filialımızın açılışına özəl, boşaldırıq mağazamızı. Nə gözəl, kim istəsə, baxın, indi deyirdiniz ki, biraz da endirim, biraz da endirim, bu son endirimlərdə xanımlar, ona görə də hamımızı dəvət edirik, gözəl xanımlar. Buyurun, gəlin. Türkan xanım, bu gözəl düngül ziyafət sayılan bu gözəl libaslarımız tək qiymət, etiketindən asılı olmayaraq, əziz xanımlar 75 manat. Safra xanım, uzun içərilərimiz də tək qiymətli, xanımlar bəncə xanımlar üçün maraqlı olacaq. Küçük bir zorun. Küçük olarak. Endirim xanımlar 75 manat. Bu renk çeşitleriyle. Bakın. 52'ye kadar ölçülerimiz var. Tek tek kalan mallarımızı endirime koymuruz. Hansı ki razmerleriyle. Rəng çeşidləri ilə endirimlər. Bir də seçib mağaza daxilindən geyimlər çıxartmamışıq. Yəni, nə var yeni kolleksiyanda, ona görə içinə qatdıq. Zalımıza obşi götürün zəhmət olmasa. Heçinə boşaldılmayın, əziz xanımlar. Tam dolu zalı, tam dolu zalı tək qiymət eləmişik. 75 manatdır. Yəni, içindən heç bir geyim seçilməyib.